Yaxın günlərdə Badamdarda gəzişirdim. Dedim, qoy şəhərdən biraz uzaq, tək-tənha, gözəl hava alım. Həm də son vaxtlar başımda fırlanan bəzi sualların cavabını axtarım. Elə oturmuşdum dağın başında, təmiz hava alırdım, gözəl mənzərələrə baxırdım. Deyirdim, ay Allah, həqiqətən də Bakımız gündən günə çiçəklənir. Yadımdadır, həmin gün hava çox soyuq idi, üşüyürdüm. Elə bir anlıq düşündüm ki, görən bizim əskərlərimiz bu soyuqda, şaxtada, Şuşada, Kəlbəcərdə neyinir? Və inanmayacaqsınız, bunu düşünən vaxtı bir ev gördüm. Hərbi geyimli şəxslər həyətini təmizləyirdilər. Bir anlıq düşündüm ki, bəlkə bura hərbi hissədir və telefonumda onlayn xəritədə həmin adresi axtarıb tapdım və gördüm ki, bura həqiqətən də hərbi hissənin ərazisiymiş. Bir də diqqətlə baxdım, hərbi hissənin ərazisində ikinci evi gördüm. Görən bu ölkədə hansı şəxs hərbi hissə ərazisində özünə milyonluq saraylar tikib? Evin həyətinə baxırdım, gördüm ki, bir xanım balaca uşaqla evə daxil olur. Əmin oldum ki, yox, bura hərbi hissə deyil. Daha diqqətlə başladım həmin evi araşdırmağa və villada ciddi bir ipucu gördüm. Hərbi hissə, möhtəşəm villalar, həyətində işləyən hərbi formalı şəxslər və evin kokardasında, yəni evin üstündə N hərfi. Yeri gəlmişkən, Nəcməddin Sadıqovun axırı necə oldu? Bu adamla düz 2 aydır xəbər yoxdur. Yadınızdadır, bir neçə gün əvvəl Şuşa qalası azad olunanda xalqımız necə də sevinirdi. Bəs görən, Bakı məmur qalalarından, hündür hasarlardan nə vaxt azad olunacaq? Qala demişkən, bayaq gördüyüm Batamdardakı o villada bir qalanı xatırladır. Və istəyirəm ki, bu bir qalanın sirrini sizə açıqlayın. Badamdardakı bu möhtəşəm qalanın sahibi, baş qərargah rəisi Nəcməddin Sadıqovdur. Odur ki, ekranlara yaxın əyləşin, keçirik daha maraqlı hissəyə. Bax, gördüyünüz bu ərazi həqiqətən də hərbi hissənin ərazisidir. Və bu ərazi bir sıra hərbiçilərimizin yaddaşında çox pis xatirələrlə qalıb. İllər əvvəl Badamdar qəbristanlığın girişində
Nəcməddin qərara alır ki, bir ev tiksin və gördüyünüz bu birinci villanı tikir. Hərbi hissə ərazisinin bir tərəfini kəsib, şəxsi əmlaka çevirir. Bu hadisə Səfər Əbiyevin nazir olduğu vaxtda baş verir. Kişinin oğlunun gözü doymur. Həmin sarayın düz yanında hərbi hissə ərazisinin daha böyük bir hissəsində ikinci villasını tikməyə başlayır. Lakin Səfər Əbiyev nə qədər vicdansız olsa da Nəcməddin Sadıqova qulaq burması verir və ikinci sarayın tikintisinə imkan vermir. Əbiyev hərbiçilərə tapşırıq verir ki, ikinci sarayın hasarı dərhal sökülsün. Nəcməddin Sadıqov bu ədalətsizliyə dözür, dözür, səbr eləyir və o an gəlir. Səfər Əbiyevi istefaya göndərirlər, müdafiə naziri dəyişir, Zakir Həsənov isə nazir postuna gətirilir. Nəcməddin Sadıqov isə birinci villasında dərhal iclas çağırır. Öz adamlarına tapşırıq verir ki, vaxtı ilə ikinci villanın hasarının söküntüsündə iştirak edən hərbiçilərin siyahısı bu gecəykən mənə təqdim edilsin. Və inanmayacaqsınız. İkinci villanın hasarının söküntüsündə iştirak edən bütün hərbiçilər vəzifəsindən vurulub və göndərilir cəbhə həddinə. Maraqlı fakt odur ki, indi həmin ərazinin bir hissəsi Nəcməddin Sadıqovun şəxsi villalarıdır, bir hissəsi isə hərbi hissə. Mən sizə deməyəcəm, bu general bu sarayları hansı pullarla tikib, necə tikib. Çünki özünüz hər şeyi çox yaxşı bilirsiniz. Sadəcə yerinizi rahat eləyin və ən adlı qalanın möhtəşəmliyini seyr eləyin. İnşallah ki, bir gün bu qalada işğaldan azad olunacaq. Yeri gəlmişkən, o qadınla uşağı gördüm. Yəqin Nəcməddin Sadıqovun ailə üzvləridir və ya nəvəsidir. Allah onları da saxlasın. Fikirləşdim ki, necə də xoşbəxt insanlardır. Heç bir problemləri yox, dərdləri yox. Fikirləşmirlər ki, karantin vaxtı dövlətimiz bizə 190 manat verəcək ya verməyəcək. Həyətində işləyən o hərbi formalı şəxslərə isə yazığım gəldi. Hələ də anlamırlar ki, onlar dövlətə yox, kiminsə şəxsi həyatı üçün xidmət edirlər. Bu həftə mən torpaqlarımızın azad edilməsində qəhrəmanlıq göstərən şəhid ailələrimizə və qazilərimizə baş çəkdim. İstəyərdim ki, bu qəhrəman övladları böyüdən ailələri bütün Azərbaycan tanısın. İnanın ki, hələ də villada və ya 2-3 mərtəbəli sarayda yaşayan şəhid ailəsi və ya qazi görmədim. Bu 44 gün ərzində Azərbaycan xalqı yüzlərlə, minlərlə qəhrəman övladlar tanıyıb. Onların əksəriyyəti kasıb ailələrdən çıxıb
çətin şəraitdə böyüyüb, vətən sağ olsun deyib döyüşə yollanıblar. Bu vətən müharibəsində elə ailələr olub ki, bir gündə iki şəhid veriblər. Bu iki qəhrəman qardaş Binə qəsəbəsindən olan şəhidlər İman və Bəhram Məmmədovlardır. Eyni igidliyi göstərən Ağdam şəhidləri Nazir və Tacir qardaşları. Mingəçevirdə də eyni taleyi yaşayan qardaşlar var. Əli və İslam Əhmədovlar. Bax, bu nuruzlu gəncin adı isə Həsənağa Şirvanidir. Onun 18 yaşı var idi. Vətən müharibəsində şəhid olub. Nurlan Ağakişiyev, 18 yaşında olan başqa şəhidimiz. Vətən müharibəsində kişilərlə yanaşı bizim qəhrəman qadınlarımız da var. Arəstə Baxışova, Allah sizə də rəhmət eləsin. Süjetin əvvəlində qeyd etdiyim kimi, son günlər məni narahat şəhidlər açır. Niyə bu vətən bütün ölkəyə çatsın. Və sonda Polad Həşimov da Azərbaycan ordusunun generalı idi. O isə Sumqayıtda sadə vətəndaşlarla birlikdə bax bu evdə yaşayırdı. Allah sənə rəhmət eləsin.